Yeni ildə tətil günlərini xarici ölkələrdə keçirmək istəyən insanlar yetərincədir. Bəs tətilini səmərəli keçirmək istəyənlər ucuz aviabiletləri necə əldə edə bilərlər? Turizm üzrə ekspert Rəhman Quliyevin sözlərinə görə, bunun üçün ən vacibi erkən rezervasiya etməkdir. Səyahətlərini planlaşdırıb 6 ay öncədən biletlərini kəstirsinlər. Turizm şirkətlərində və yaxud da ki, hər hansı bir onlayn şəkildə yəni biletlərini kəstirə bilərlər. Hara uyğundursa, hara gedəcəksə, o istiqamətdə gediş-dönüş bileti almağı daha məqsədə uyğundur. Çünki bir tərəfli bilet aldığında insanlar gedir gəzdikləri şəhərdə dönüş etmək istəyərkən artıq dönüşə bilet tapmırlar və yaxud da ki, onların səfərləri bir qədər uzanır. Bu da onlara maliyyə cəhətdən problem yaradır. Artıq yeni ilə nisbətən bahalı biletlər qalıb. Bütün istiqamətlərə bahalı biletlər qalıb. Ucuz, aşağı kateqoriyalı biletlər bir neçə müddət öncə hamısı demək olar ki, alınıb. Rəhman Quliyev deyir ki, vətəndaşlar bu il daha çox yaxın məsafədə olan ölkələrə getməyə üstünlük verirlər. İstanbuldur, Gürcüstandır, Dubaydır, Rusiyadır, yəni belə deyək, Moskva, Sankt-Peterburq. Bu yaxın ölkələrə, hansı ki, onların valyuta məzənnələri manatın məzənnəsinə nisbətdə daha uyğundur. Ona görə, yəni o ölkələrə səfəri daha məqsədli hesab olunur. Ancaq Avropa və yaxud da ki, Kanada, Amerika həm məsafə baxımından uzaqdır. Burada xərclər daha artıq çıxır. Eyni zamanda Avronun məzənnəsi Azərbaycana nisbətən daha baha olduğuna görə həmin ölkələrdə nisbətən xərclər daha çox tələb olunduğundan turistlərin də biraz ora gedişi artıq nisbətən qabaqçı illərə baxanda azlıq təşkil edir. Ekspert bildirir ki, bölgələrdə istirahət etmək istəyənlər də otelləri əvvəlcədən bron etməyə tələsməlidirlər. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.